iyun ayında xanım Türkiyədə damar əməliyyatı olunubdu. Yazılana görə böyük dəraltı vena lazerlə əməliyyat olunubdu. Amma baxırıq reallığa, görək nədir vəziyyət. Bu böyük dəraltı vena dediyi damar budur. Bu damarın yuxarı hissəsi cəmisi 4 millidir ölçü olaraq. Açıqdır. Bunun problemi olsaydı elə yuxarı daha çox problem olmalı idi da. 4 milli də qalıbdı o yerində. Xəstənizin problemi əslində həmin damarda yox. Arxada kiçik dəraltı vena deyirik. Çək oran zəhmət olmasa. Kiçik dəraltı venada, bax bu kiçik dəraltı venanın ölçüsü normadan 6-7 dəfə böyükdür və həmin damarda reflüks dediyimiz qanın geri axını dediyimiz problemi var. Və əslində xəstənin Türkiyədə ayağın arxasında olan bu damar əməliyyat olunmalı idi. Xəstə damar qalıbdı, sağlam damar əməliyyat olunubdu. Ona görə bugünkü gün bu xəstənin fikir versəniz, burada qaralma, bərkimə, damarlar, hər şey necə var elə də hiss edirsiniz. Əslində bu yoxa çıxmalı idi. Mümkün deyil ki, 3 ayın ərzində sağlam damar bu qədər böyüsün. Bu qeyri-mümkündür. Bu damar belə olmalı idi. Sadəcə ona görə mən soruşuram. Siz deyirsiniz İrana da getmişik, Bakıda da baxıblar, Türkiyəyə. Mən ona görə baxanda ilk olaraq gördüm ki, nəsə uyğunsuzluq var. Uyğunsuzluğun səbəbi yanlış bir dopplerdir. Başa düşürəm, Türkiyə kimi yerdə professordur, amma ola bilər.